Binə qəsəbəsində yerləşən 218 sayılı körpələr evi uşaq bağçasındayıq. 2019-cu ildə Heydər Əliyev Fondunun təşəbbüsü ilə inşasına başlanılan körpələr evi uşaq bağçası artıq istifadəyə tam hazırdır. Səhsən yerli uşaq bağçası 2 mərtəbədən ibarətdir. Qeyd edim ki, bağça müasir standartlara cavab verən bütün qurğularla təmin edilib. Bağçada 2 qrup fəaliyyət göstərəcək. Kiçik qrupda 15 körpə, böyük qrupda isə 20 uşağa xidmət göstəriləcək. Hər bir uşaq arasında məsafə 1 metr yarım təşkil edəcək. Yəni, hər bir avadanlıqların, spirtlərlə, əl yuma mayələri, hər şey təchiz olunub. Yəni, biz hazırıq və inşallah oktyabr 1-dən açılışı gözləyirik. Yəni, siz dediniz ki, ara məsafəsi qorunmaq, spirt digər karantin qaydalarına uyğun olaraq. Bəs nəzərə alsaq ki, burada uşaqlardır və az yaşlılardır. Bunlara kimlər nəzarət edəcək? Bunlara müəllimlər özləri maskada olacaqlar, hər gün onların qızdırılması ölçüləcək işə daxil olduqda. Uşaqların, elə bir bizdə tibb bacısı, mestra fəaliyyət göstərir, həkimimiz var, onlar uşaqları yoxlayıb, sonra dərs otaqlarına bıraxacaqlar. Hər gün, hər səhər uşaqları qəbul etdikdə biz onları yoxlayıb içəri bıraxacaq. Həmçinin də tərbiyyəçilər, digər işçilər. Bəs uşaqların qəbul prosesi necə aparılır və varmı uşaqlar hazırdakı, onlar oktyabrın 1-dən başlayacaq? Bizim öz uşaqlarımız, keçən iki uşaqlarımız da var. Yəni, məktəbə gedən uşaqları məktəbə sentyabrın 15-dən yola salmışıq. Yeni uşaqlarımızı da inşallah oktyabr 1-dən qəbul edəcək. İki mərtəbəli binada məşğələ və yataq otaqları ilə yanaşı, həm də həkim otağı fəaliyyət göstərəcək ki, bu da ehtiyac olan anda uşaqlara ilkin tibbi yardımın göstərilməsinə xidmət edəcək. Bağçanın ikinci mərtəbəsində də demək olar ki, hər şey eyni ilə birinci mərtəbədəki kimidir. Burada da böyük və kiçik qruplar var və diqqət çəkən məqam odur ki, burada geniş sahədə uşaqların əyləncəsinin səmərəli təşkil üçün belə oturacaqlar qoyulub və bu ərazidə bu cür piyano da var. Uşaq bağçasının binası 4 qrup otağından ibarətdir və ərazidə oyun meydançası da var. Bağçanın həyat yanı ərazisində abadlıq və yaşıllaşdırma işləri aparılıb, əraziyə daş örtüyü döşənib, dekorativ və kol ağacları əkilib, işıqlandırma sistemləri quraşdırılıb, bağça kənarı yollara asfalt örtüyü salınıb. Xəzər rayonu Zirə qəsəbəsi Qışlaq sahəsində yerləşən 2 saylı uşaq bağçası da bu gün istifadəyə verilib. Heydər Əliyev Fondu tərəfindən 60 yerlik uşaq bağçasının inşasına 2019-cu ilin dekabr ayında başlanılıb və işlərə 2020-ci ilin iyul ayında yekun vurulub. Uşaq bağçasında hər cür şərait yaradılmışdır uşaqların təlim-tərbiyəsi üçün. 2 qrup otağı tikilmiş, hər qrup otağı üçün ayrıca sanitar qovşaq, yataq otaqları tikilmişdir. Yeni təhsil sahəsində görülən işlərdən, divarlarda çəkilən şəkillər uşaqların yorulmaması üçün, onların dincəlməsi üçün gözəl şərait yaradır. Bağçada uşaqlar hər cür inventarla təmin olunmuşdur. Yeni təhsil ilindən, oktyabrın 1-dən başlayaraq inşallah uşaq bağçaları fəaliyyətə başlayacaq. Bizim bağçamızda da Bakı Şəhər İcra Hakimiyyəti Uşaq Evləri İdarəsi tərəfindən pandemiya şəraitinin dövrünün tələblərinə uyğun olaraq hər cür tibbi vasitələrlə spirt, əlcək, uzaqdan qızdırmanı ölçən aparat hər cür vasitələrlə təmin olunacaq ki, pandemiya şəraitində COVID-19 virusunun yayılmaması üçün əlimizdən gələn hər bir işi görək. Yeni tikilən bağçada məktəbdə yaşlı uşaqlar üçün, gələcəyimiz olan uşaqlar üçün hər cür şərait yaradaq ki, onlar üçün xoş olsun. Bağçanın ümumi ərazisi 0,10894 hektar təşkil edir. Bina bir mərtəbədən ibarətdir. Məşğələ və yataq otaqları zəruri mebel və avadanlıqlarla təchiz olunub.
Qeyd edək ki, Heydər Əliyev fondu fəaliyyətində təhsil sahəsini hər zaman diqqətdə saxlayır. Bu sahədə müxtəlif layihələr və proqramlar icra etməklə təhsilin inkişafına öz töhfəsini verir. Fond yeni məktəblərin məktəbə qədər təhsil müəssisələrinin tikilərək istifadəyə verilməsinə də öz dəstəyini əsirgəmir. Heydər Əliyev fondunun uşaq evləri və internat məktəblərinin inkişafı layihəsi çərçivəsində respublika üzrə onlarla uşaq müəssisəsi əsaslı şəkildə təmir edilib, yeni avadanlıqla təchiz olunub, əlavə yardımçı binalar tikilib və kommunal şərait yaxşılaşdırılıb.